Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Laçında Azərbaycanın dövlət bayrağı ucaldıldı, general prezidentə məruz etdi. Laçın şəhərində Azərbaycanın dövlət bayrağı ucaldılıb. Bununla bağlı ordu korpusunun komandiri general-mayor Kənan Seyidov Azərbaycan ordusunun Laçın şəhərində yerləşməsi ilə bağlı silahlı qüvvələrin ali baş komandanı prezident İlham Əliyevə məruz edib. Yeni Sabah az xəbər verir ki, məruzədə deyilir. Möhtərəm Prezident, Cənab Müzəffər Ali Başkomandan, əmrinizə əsasən Azərbaycan ordusu Laçın şəhərini Zabux və Sus yaşayış məntəqələrini tam nəzarətə götürdü. Laçın şəhərinin mərkəzində Azərbaycanın dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan! Yaşasın Müzəffər Ali Başkomandan! Qarabağ Azərbaycandır! İlham Əliyev, Azərbaycan ordusu Laçın şəhərini yerləşdi. Azərbaycan ordusu Laçın şəhərini yerləşib. Yeni Sabah az xəbər verir ki, bu barədə Prezident İlham Əliyev Twitter səhifəsində paylaşım edib. Paylaşımda deyilir, bugün avqustun 26-sında biz Azərbaycanlılar Laçın şəhərinə qayıtmışıq. Azərbaycan ordusu Laçın şəhərinə yerləşdi. Zabux və Sus kəndləri nəzarətə götürüldü. Bütün Laçınlıları və Azərbaycan xalqını bu münasibətlə təbrik edirəm. Yaşasın Laçın! Yaşasın Azərbaycan!